İyunun 1-dən yeni MyGov portalı işə düşür. Vətəndaşlar, sahibkarlar, fiziki və hüquqi şəxslərin hər biri burada qeydiyyatdan keçməklə elektron hökumət portalının xidmətlərindən yararlana biləcək. Bugün portalın təqdimat mərasimində qeyd olunub ki, MyGov az saytı eGov elektron hökumət portalının yenilənmiş və daha praktik variantıdır. İlkin olaraq 26 xidmətlə işə başlayan portal sonradan bütün növ xidmətlərə inteqrasiya olunacaq. Yeniliklər sayəsində dövlət vətəndaşlara daha yaxın olacaq. Maksimum çalışılıb ki, vətəndaş yönümlü, vətəndaşa rahat, şəffaf, heç bir fiziki təmas olmadan operativ qaydada dövlət xidmətlərini çatdıra bilək. İlkin olaraq 19 dövlət xidməti, 7 bildiriş xidməti deməli, vətəndaşlarımıza göstəriləcəkdir MyGov vasitəsilə. Daha aydın olsun deyim ki, vətəndaşlarımız, internetdən istifadə edə bilən imkanları olan vətəndaşlarımız bu MyGov saytına daxil olub özünün şəxsi kabinetini formalaşdıra bilir və bu kabinetdə MyGov-un təmin etdiyi xidmətlərdən yararlana biləcəkdir. Vətəndaşlarımızın həm burada qeyd olunan müəyyən xidmətlərindən yararlana biləcəkdir, öz təklif şikayətlərini bildirə biləcəkdir dövlət qurumlarına, xidmətləri qiymətləndirə biləcəkdir, ona aid sənədlərin deməli, hüquqi statusu ilə bağlı daim məlumatlandırılacaqdır. Hər bir vətəndaş onun barəsində istifadə olunan fərdi məlumatını izləyə biləcəkdir. Deyək ki, hansı bir qurum, özəl və ya dövlət qurumu vətəndaşın hansısa informasiyasının məlumatından istifadə edirsə, bu barədə dərhal vətəndaşın kabinetinə məlumat gələcək və vətəndaş da daim məlumatlı olacaq ki, onun barəsində hansı məlumatlardan istifadə olunur. Mayın 29.